Xalq artisti Nahib Allahverdiyeva, xalq artisti Flora Kərimova və müğənna Afət Fərmanqızı qalmaqalına münasibət bildirib. Bunu yazmasam ürəyim partlayar. Xalq artisti, əvəz olunmaz karifey vətənpərvər sənətkar Flora Kərimova. Flora xanımın istedadının hüdudları yoxdur. Bugün isə eşidirik ki, Flora xanım deyir, məni təhqir edib, şərəf və laqeytimi alçaldıblar. Bu dəhşətdir. Biz gəncliyimizdən, özümüzdən böyük sənətkarları görəndə, xalq artistlərini görəndə özümüzü yığışdırırıq, yaxınlaşıb salam verməyə utanırıq, onlardan sənətin sirlərini öyrənməyə çalışırıq. Arzu edirik ki, biz də onlar kimi sənətdə iz qoyaq, tamaşaçıların məhəbbətini qazanaq. Bu gündə özümüzdən böyük sənətkarları görəndə ayağa qalxıram, bunu özümə borc bilirəm. Amma bu gün görürük sənətin əlifbasını belə bilməyənlər, Azərbaycan musiqisini bərbat günə qoyanlar Flora xanım kimi sənətkara hörmətsizlik edirlər. Ayıb olsun, Flora Kərimova xalq artisti, xalqın sevdiyi, hörmət etdiyi sənətkardır. Azərbaycan musiqisini tarixinə öz imzasını qoymuş sənətkardır. O bir brenddir. Azərbaycan musiqisi yaşadıqca Flora xanımın oxuduğu əsərlər, hər mahnısı bir əsgərdir. Yaşayacaq, sən kimsən, hansı titulun sahibisən, hansı oxuduğun musiqilərlə imza atmışsan. İki badam bir qoz, xalq artisti, öz sənətinin generalıdır. Sənin borcundur, ona hörmət etmək. Sussuqca həddinizi aşmayın.